Salam əziz izləyicilərimiz. Salam Elmir Əmlak kanalının dəyərli izləyiciləri. Bugün sizlərə Mərdəkanda İbo Marketin arxasında, Makaronlu Fabrikin əks küçəsində, qalaya gedən yolun sol tərəfində, belə deyim, Bravo Markete gedəndə isə sağ tərəfdə. 4 sotun içərisində inşa olunmuş, 125 kvadratdan ibarət olan 4 otaqlı bir evin təqdimatını edəcəm sizlərə. Evimiz çox, belə deyim, qeyri-adi tikintiyə malik olan bir evdir. Evdə bütün divarlar, hasarların özleri de kraskalardan istifadə olunaraq rənglənib, boyalardan, gözəl bir boyalardan, seçilmiş boyalardan rənglənib, satışa çıxarılıb. Ev sahibi əl qabiliyyəti çox güclüdür, yəni özün öz fikirləri var, hansı ki bütün görürsünüz, həyətə girəndə divarlarda portretlər, evin içərisində girəsiniz heykəllər və yaxud da şəkillərdən istifadə olunaraq özü şəxsən, öz əziyyəti ilə bunları yaradıb. Həyətdə hovuz var, kiçik də olsa bir hovuz var. Sağ tərəfdə hovuzun baş tərəfində isə söhbətgah inşa olunub. Bir dənə video çəkən, kamera çəkən qardaşımız bir dənə bunları sizlərə çəkib təqdim ediləsinlər. Sonra mən keçəcəm evin arxa hissəsinə. Evin arxa hissəsində üstü bağlı yenə burada oturmaq üçün nəzərdə tutulmuş bir yer var. Kim istəsə gələcəyində maşın saxlamaq da mümkündür. Amma belə burada ev sahibi stol qoyub oturmaq üçün. Belə bir şey. Amma maşın da keçib burada maşın saxlaya bilər. Amma ondan əlavə olaraq evin qarşısında maşın saxlamaq üçün yeri var. Həyətdə nəzərdə tutulmuş sanitar qovşağı. Həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı. Evin daxilində 2 dənə sanuzelimiz var. Amma bu isə həyətdə, həyət üçün nəzərdə tutulmuş sanitar qovşağıdır. Bunun arxasında isə burada kombi, burada yerləşir sanitar qovşağının. Burada isə kababxana manqalla inşa olunub. Çox qəşəng bir manqalla inşa olunub. Evin arxası birbaşa hasara birləşilməyib. Yəni birbaşa o tərəfdən də keçib çıxmaq olur. Sonra əlavə olaraq burada divarın içərisində plasmas belə deyim qapı pəncərədən düzəlmiş bir polka var, veşviş yığmaq üçün. Onun da üstündə lazım olmaq üçün də birdən də lazım olar. Su çəni qoyulub, ehtiyat su çəni. Su kəsilərsə istifadə eləmək üçün. Amma burada su kəsilmir. Onu da sizlərə deyim. Torpağın da kupçası var, çıxarışı var. Evin də kupçası çıxarışı var. Yəni kupça yəni çıxarışı da eyni. Prosa bəzi adamlar biliyorsam qarışdırırlar. Yəni eyni şeydir. Kupçası çıxarışı var. 125 kvadratdan ibarətdir. Bugünkü gündə isə 167 min manat start olaraq müştərilərimizə təklif olunur. Ev kürsülü inşa olunub. Seyf qapısı, dəmir qapısı var. Biz isə indi keçirik evimizin daxilinə. Ya Allah. Evimizin daxilinə keçdik. Evimizin döşəməsi hamısı isti döşəmə ilə təmir olunub, çılçıraqlar, pərdələr, tüllər, qapının ağzında birbaşa çöl qapısına bağlanmış damafonu var. İşləy vəziyyətdədir damafonu. Sonra burada belə bir dolab inşa olunub. Qapının girişində. Sol tərəfdə keçən kimi birinci yataq otağı. Birinci yataq otağımız pəncərəsi evin ön tərəfinə baxır. Giriş qapısına baxır, qonaq otağı ilə bərabər olaraq. Burada ikinci yataq otağıdır. Burada mətbəx yerləşir, mətbəx mebelimiz yığılıb. Qaz sobası, aspirator qoyulub. Bir dənə soyuducu lazımdır. Soyuducu qoymaq, paltar yuyan maşını yerləşdirmək, söv. Bu, üçüncü yataq otağıdır. Üçüncü yataq otağının daxilində kiçik də olsa sanuzeli yerləşir. İndi isə biz keçək bu tərəfə. Buradan da bir ümumi olaraq burada sanuzel yerləşir. Bir də evin arxa tərəfinə çıxışı var, qapısı var. Hansı ki, mən bayaq sizə göstərdim, manqalya, kebabxanaya çıxmaq üçün buradan bir qapı qoyublar. Bu isə evin daxilində yerləşən ən böyük, yəni ki, belə deyim, ümumi olaraq sanuzel çox böyük genişdir. Sanuzelimiz. Geniş, böyük bir sanuzeldir. Ev Mərdəkanda İbo Marketin arxasında yerləşir. 4 sotun içərisində inşa olunub, əziz izləyicilərimiz.
Bugünkü gündə isə 167 min manat start olaraq müştərilərimizə təklif olunur. Torpağın da, evin də çıxarışı var. Çox sağ olun bizi izlədiyiniz üçün. Bizi izləməyə davam edin, like eləməyi, abunə olmağı, paylaşmağı unutmayın.